Allahdan bizim gənclərimiz üçün, xüsusilə övladlarımız üçün dua edib İbrahim alayəssalamın istədiyini istəyəcəm. 3 möhtəşəm duadır, əziz qardaşlar. İbrahim alayəssalam bizə öyrədib. Quran ayələridir bunlar. Hamımızsın Allah'a dua edib deyirəm: "Rabbena c'al hadhal balada aminen ve c'nubna ve banine an na'budal asnama." Ey Rəbbimiz, Bu yaşadığımız yeri, məmləkəti əminəmanlıq yurdu et. Bizi və bizim övladlarımızı, nəslimizi yalnız sənə ibadət edən təvhid əhlindən et. Amin. Rabbic'alnə muqiməssalə və min zurriyyətənə. Rabbənə və təqəbbəlduəənə. Rabbənəxfirlənə və li-validəyənə və lil-möminəni yevmə yəqūmul-hisab. Bu da İbrahim əleyhissəlamın duasıdır. Ey Rəbbimiz Bizə və bizim övladlarımızı, nəslimizi namaz qılan et. Ömrümüzün axırına qədər namazda sabit qalaq. Bizim duamızı qəbul et. Bizi, valideynlərimizi və bütün möminləri qiyamət günü bağışla. Amin. Və nihayet sonuncu dua: Rabbana waj'alna muslimeena laka wamin zurriyyatina ummata muslimatan laka. Ey Rəbbimiz, bizi və bizim nəslimizi Yalnız sənə təslim olan müsəlmanlardan et.